içeri. Süleyman Sandı. Yadırların mutkası olan yeri. Demir, demir, bak, demir aldı. Bu da bu. Buradır. Ay, Allah bayağıtan değilim. Şükür Ferberdi yara, şükür. Ağlamamı içim al. Yetmiş iki yıl senin sakin olmuşam ben. İndi de sakinim. İndi neşe yaşınız var? 89'un tamamlığı, 90'ın içinde yaşıyorum. Maşallah. Allah can sağlığı versin. Maşallah. İnşallah 90'ın tamamını burada qeyd eləyərsiniz. İnşallah. Torpağı götürək, torpaqdan öpək. Allaha şükür, Allaha şükür. Allaha şükür. Adama gəldik. Bu torpaqlar hamısı bizim şəhidlərin qanı bahasına alınıb, düzdür, rəhbərlik yolu üstündə. Allah Teala onların canını sağ eləsin. Şəhidlərimizə qəni-qəni Allah Teala rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Amin. Şəxsən mənim cümanım yoxdur ki, mən bu torpağa ayağımı basaram. O ordunun hesabına, o cavan adamların, o müharibədə həlak olanların hesabına bu torpaqlara biz gəldik, indi ayağımızı, qədəmimizi basırıq. Təxminən haradır indi bizim evlərin yeri qalsın. Evlərin yerləri buralar olar. Mənim ehtimalıma görə bu ev Cəbrayıl dayının ya sizin evin yerindədir. Bəli. Ay sağ ol, düzgün. Mən belə sağ ol, düzgün adı, hə. Yaşayış binaları olacaq. Yazın hə də burdan başlayıb belə yaşayış binalarıdır. Üzü belə gedir də tikilə tikilə belə gedir. Altı olmalıdır, altı. Altı mərtəbə. Hələ üçü tikilir. Altı dükandır. Yaxşı da. Altın hamısı tükən olacaq. Hər kəsə yaşayacaqsə can sağlığı ilə yaşasınlar. Bax bu küçədə, bu evlərdə əmin-amanlıq olsun. Balalarının xeyrin, bəhrin görsünlər. Cavanlar ailə qursun, evladları olsun. Biz görmüşük, nəvə nəticə sahibi olsunlar. Yaşasınlar, görsünlər, Ağdam nədir? Cənnətdir, cənnət. Çox yaşlılar o da bilirsən nədir? Kanallar olacaq, qayaqlar gedib gələcək şəhərin, 4 kanal olacaq deyirlər. Görənlər görəcək. Kimin qismətində varsa görəcək ki, valla o yazı hamının alnına yazılıb. Bu bina mənim evimin yerində tikilibdir. Süleyman Sani küçəsi 34 nömrəli evin yerində tikilən binadır. Bu küçədə mən yaşamışam. Evladlarım burada doğulub. Böyük evladım indi 66 yaşın içərisindədir. Yəni bu küçə belə salınıb. Başdan evlər olub. Burada
O tərəf, bu tərəf cəmi 16-17 ev olub, 18 ev olub, artıq olmuyor. Amma sonradan görürsünüz, bax bizim küçə 26 idi, 26-dan 34-ə qalxıb. Sonra da darıca hələ 40 yazmışdılar. Kənardan gələn adamların iki adam gəlib başqa yerdən. Biri Xasaydı, onu Sərdar müəllim gətiribdi, Ağcabəddən. Gətirib orada yerləşdiribdi. Rüstəm müəllimi mən gətirmişəm Xındırıstandan. Onun evinin bünövrəsində mən qoydumuşam, daşında mənim dostum olub, yaxın dostum olub. Mənlə üzbəyüz qonşularım olub. İki qardaş Misir və Rəşid. Bu tərəfimdə Əvəz müəllim olubdu, Pəhlivan Gil olubdu, Cahid Gil olubdu, Suca qardaşları böyründə. Yəni belə yaşamışıq. Məsələn, birinin evində toy olacaqdı. Evin ağsaqqallar yığışırdı. Məhlənin bütün cavan oğlanları yığışırdı. Ev yəsinin xəbəri olmazdı. Mağaralar qurulardı. Onda mağar qurulurdu. Məhlə mağar üçün pul yığmışdı. Hamı yığışırdı, o mağarın şeylərini daşıyıb yığırdılar, qururdular. Kimin evdə nə varsa gəbə ilə elə bəzirdilər ki, ev yəsinin xəbəri olmurdu. Toy çox təntənəli keçirdi. Toylarda o vaxtı adam toylarında cavanlar birdən də dava da sala bilər. Ağamalı kişinin, oğlanlarının hesabına, Cəbrailin üstünə hesabına. Bizim küçədə bir nəfər dava sala bilməzdi. Hə, bizim küçə bax, elə yiğitlər yetişdirib, elə məhəllə idi. Bir adam bizim küçənin qızına, gəlininə belə baxa bilməzdi. İndi bu bina, baxıram ki, yaşayış binasıdır. Arz eləyərdim ki, elə mənə də burada bir ev verərdilər, öz evimi yerlər. Əgər mümkün deyilsə, kim yaşasa, kimə verilsə, xoşbaxt yaşasınlar. Belə cavanları, uşaqlarının toylarını görsünlər. Nəvə nəticə sahib olsunlar. Nəticə sahibi olmaq hər adı babaya qismət olmur. Mənim nəticələrim var. Nəticəm bu il 10-cu sinifə keçir. Allah qismət eləsin. Gələcək özüm görməsəm də nəvələrim, nəticələrim, sizin balalarınız, törəmələriniz, hamısı burada yaşasın. Firavan yaşasınlar bala. Daimi yaşasınlar. Heç kəs bundan sonra prezidentimizin dediyi kimi heç kəs sonra xain gözlə baxa bilməz. O xain gözlə baxan gözlər kör olsun. Ağdam ağdamıdır bala. Ağdamın ağdamlı günləri vardı. Ağdamlı xoş saatları vardı. Yayda may ayı başlayanda imarətdə nələr olurdu? Allah təki min eləyir. Arzım budur ki, bax, bu küçədə kim yaşayacaqsa, onu min yaşasın. Törəmələr olsun, firavan yaşasınlar. Ağdam, əvvəlki ağdamdan da adlısanlı ağdam kimi dünyada tanınsın. Sadət xanım, bu güllər Ağdam şəhər 8 nömrəli orta məktəbin həyətindən vaxtilə verdiyim güllərdir. Zəngişalı kəndində, Bacanağımın həyətində əkilib o güllər. Bu gündə bu cür bax, təravətli güllər 8 nömrəlidən verilən güllərdir. Bunu sizə təqdim edirəm. Çox təşəkkür edirəm. Bu güllərin qələmi 8 nömrəli məktəbin həyətindən aparılıb. Öz əlimlə əhmişəm orada.
Məktəbin geniş ərazisi vardı. Çox möcüzəvidir ki, bugünə qədər bu günlər arta-arta, gözəlləşə-gözəlləşə yaşayıblar və bir saatdan çoxdur ki, 8 nömrəli məktəbin yerini və ora gedən yolu axtarırıq. Təəssüf ki, yollar elə bir vəziyyətdədir. Artıq neçənci dəfədir təkrar eləyirik. Ağdamın işğal zamanı ermənilərin saldığı halı elə bir durumdadır ki, biz 8 nömrəli məktəbə gedə bilmədik, yalnız uzaqdan ora nəzər sala bilirik və 8 nömrəli məktəbdə siz tədris hissə müdürü işləmişsiniz. Ömrünüzün böyük bir hissəsini orada işləmişsiniz. 27 il orada qaşqınlıq dövrünə qədər işləmişəm, sonra da getmişəm Bakıda. 10 ildə orada, Bakıda, Ağdam məktəbində yenə elə həmin vəzifəni daşımışam. 8 nömrəli məktəb açılandan işləmişsiniz, mən bilirəm bəli, ki. Bəli, 8 nömrəli məktəb 1966-67-ci dərs ilində, tədris ilində açılıbdır. O vaxt tarixdən qaşqın dövrünə qədər mən 8 nömrəli işləmişəm. Necə bir məktəb idi? O məktəb çox böyük bir məktəb olub. Tifaboy məktəb olubdur, tikilibdir. 964 yerlik, 3 mərtəbə, yanlara çıxan 2 mərtəbə olubdur. Oradan 3-cü mərtəbədən baxanda Xıdırlı kəndi, Xoramut kəndi, Qarağacı, Əsgərən, aydın görünürdü məktəb. Çox gözəl bir, böyük ərazisi vardı. Çəkil yetişdirirdik, gül yetişdirirdik, satılırdı. Məktəbin büdcəsi o vaxtı 20 mindən artıq. Sonra Sadıq Murtzayev gəldi, orada bir fermada açdı, məktəbin ferması. Elmira Qafarova Maarif Naziri idi. O açılışa o gəldi. 25 qara cins boğaz düyələr aldı, gətirdi, mexanikləşdirilmiş dövlət istedi. Orada onlar artırıldı, 20-yə çatdı, inəklərin sayı, süd istehsal olunurdu, satılırdı müəllimlərə, rus qiymətə, ondan sonra müəyyən təşkilatlara. Belə məktəb öz pulu ilə gül satmaqla, çəkil satmaqla, xan çinarını satmaqla belə məktəb varlanmışdı. Bizim o məktəbin getirmələri çoxdur. Professoru da var, prokuroru da var, məhkəməsi də var, müəllimi də var, həkimi də var. Hansı peşə desən var. Hara gedirəm, hörmətlə qarşılayıram. Çünki uşaqların da, müəllimlərin də nə dərdi var, nə səri varsa, qızlı oğlanlı, qadınlı kişilik. Direktor da dərdin mənə deyirdi. Ay təvəkkül, mən bunu gedir, filan çətinliyim var. Onu siz həll eləyin. Təvəkkül müəllim, mən arzu eləyirəm ki, Allah sizə ömür versin, 89 yaşınız var. Bəli. Təzdən bu 8 nömrəli məktəbdən aparılmış qızıl gülün qələmini gətirib, yenidən 8 nömrəli məktəbin həyətində əkəsiniz. 8 nömrəli məktəbin gülləri yenidən doğma gülləri özünə qayıtsın. Amin inşallah, amin inşallah. Ya Allah, ya Allah, hay dədə vay, hay dədə vay. Buralarda Aydın Quliyev səki çəkmişdi. Oradan səki vardı, bizim yolumuz bu ortadan gedirdi. Tapıldı, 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 bura bizim evimiz. Bu deyə o barı bizimkidir, bu deyə bu barı mənimkidir. Bu küçədə birinci dəfə barını mən çəkmişəm. Bax, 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 bu barını. Ora darvazamızın yeridir. Böyük darvazanın yeri. Burada çardağım vardı, mənim hündür çardağım. Lap böyük maşın girirdi, onun altından keçirdi. Ay sənin elin Allah. Hə, orta barı, orta duvar qonşu ilə. O da bizim evimizdir. Buna bax ya, həyətdən gələn kanalizasiyanda qazıq turbalarını çıxardıqlar. Ay dədəm vay, ay dədəm vay.
Yok yok, çekeceğim, çekeceğim. Ya Allah, çok sağ olun bana, sağ olun. Sağ olun. İnşallah olur da. O pencerenin üstündeki taşları görürsünüz. O vakti kubik yoktu. Onun birini 5 manata yondurdu. Ermeniydi usta. Allah lanet eylesin. Bak bu kardeşimin hovuzudur, su hovuzu. Dəqiq gelmişik kızım. Çok dəqiq gelmişik. Burada biz yol tarafta kan kinarı əhmişdik. Ki gələcəkdə kölgəli olsun. Bir de qoz ağacı əhmişdik. O qoz ağacı əkəndə məndən kiçik kardeşim dedi ki, hə bunu əkirsən Məhərrəm gelin Yasəməni. Dedi ki, uşaqlar gəlib salbalayacaqdı qozu. Dedim, hə tək ki bu yeşəlsin, qoz gətirsin, qoy uşaqlar gəlsin salbalasın. Mən bir əhd eləmişdim ki, o yoldan, oradan dizin-dizin bu həyata gələcəm. İntası bu yaşımda da indi mən burada dizin-dizin sürünə bilmərəm, ona görə mənim üçün çox çətin olar. Bax, bu mənim evimdir, iki mərtəbədir, görünə günə qalıbdır, özə nə bilim. Allah özü bilən yaxşıdır. Siftə kürsülü evimiz budur. Təzə evləndiyim üçün 1-2-3 il idi. Başqa yerdən torpaq götürüb ev tikdirə bilərdim. Yoldaşım tək qalmasın deyən, də anam da yaşlı arvadıdır. Sonra bax bu evi tikdirdim. Burada hovuzumuz olmalıdır bizim. Hə, Udey. Udey, dey, dey. Bax, bax. Bu da hovuzudur. İki liniyadan bizə su gəldi. Biri çay bağçadan gələn bulağla. Oradan uşaq balnisəsinə gedən durba çuğunudur. Onu deşib bir dənə su oradan çəkmişdim həyətə. Biri də buradan 10 nəfər adam artiziyan vurdurmuşdu. 1000 manata. Sonra burada bir dənə nar ağacı vardı. Hamısı yoxdur, heç birisi qalmıyor. Nar budur, nar baxın budur. Hə, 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 böyük nar ağacı idi. Yenə neynəmək, Allaha şükür ki, hələ bu günü də gəldik, gördük. Heç olmasa doğulub boya başa çatdığım evi, öz torpağımı gördüm. Allaha çox şükür. Allah prezidentimizdən razı olsun. O ki, bu bir belə vaxtda bu torpaqları aldı, qaytardı. Kişi oğlu kişidir. Ay dədə var, ay dədə var. Ay Allah, sonra deyirlər ki, erməni ilə dostluq elə. Belə adamla dostluq eləmək olar. Gör, apar da, için sök, başın sök. Heç olmasa duvarların qoy, bəlkə elə bir imkanını eləyib. Gət, hə. Gəlib dikəcəkdir təzə. Əslimiz atam, anam İsmaili rayonunun Lahı kəndindəndir. Yəqin ki, eşitmişsiniz. İntihası 1929-cu ildə kimin ki bir parça çörək qazanmaq zadı olubdur, gəlibdilər Qarabağa 29-cu ildə. Gediblər Qafanda, mis mədənlərində, oralarda işləyiblər. Bunlar sənətkar olub, miskar olub. Da görüblər çörəyi Qarabağdan çıxır, gəlib Ağdamda məskən salıblar. 1941-ci ildə atam müharibəyə gedib. 3 oğlan uşağı ilə anamın 27 yaşı olub. Anam qara saçlarından dustaq olub. Biz 3 uşağı saxlayıbdır. Cəfər dayı, Ağdamda 2 küçə olub ki, orada Lahıcdan gələn sənətkarlar yaşayıblar. Yerli ləhcə ilə həmin küçələrə Layışlar məhləsi deyirdilər. Deməli, bax, siz də həmin məhlədənsiz. Bizimki İslam Hacıyevidir. O birisi Əzbəyovdur. 2 dənə Layışlar məhləsi vardı. Cəmsi də 57 dənə ev vardı. Dəllahıcılar. İndiyə qalsaydı, bəlkə 100-150-niz adı keçmişdi. Nəslinizdə miskərlik davam eləyir? Bəli. Lahıcda məndən kiçik qardaşım sənətkardır. Mən işləməmişəm o sənətdə. Qəti, çünki heç əvvəldən həvəsim olmayıbdır. Amma məndən kiçik qardaşım
kiçik kardeşimin oğlu. İndi bu saat Lahıcıda bizim babadan kalma dükkanımız var. O dükkanı işlədirlər. Mən uzun illər sürücü işləmişəm də. 16 il yarım avtobusda işləmişəm. Ona görə kənd cəmaatında, şəhər cəmaatında tanıyıram. 9 ildə taksidə işləmişəm. Özdə Ağdam kimi yerdə hamı bir-birini tanıyır. Məni də tanımayan az-az adam olardı o vaxtda. Anam birdən yas yerinə zadına gedirdi, ya bir yerə. Deyirdilər, o arvad kimdir, deyirdilər, avtobus şoförü Cəfərin anasıdır. Gəlirdilər anama, ay Xeyran Sabacı, Allah sənin dadına çatsın, nə yaxşı ağıllı oğlum var. Gördüm ki, yaşlı qadındır, məsəl bir vedrəsi var, avtobusa qoymalıdır, gücü çatmıyor. Durub onu kömək eləyib qoyurdum. Cavanıdım. O qədər mən körəyin həsrətini çəkmişəm ki, yolda avtobusla getdiyim yerdə görürdüm ki, bir belə körək düşüb yora. Saxlayırdım maşını, cəmaat deyirdi, bu niyə saxladım? O körəyi götürüb yoldan qoyurdum qırağa. Körəyə mən həmişə hörmət edirəm. Allahdan da çox razıyam. Bax, o Allah verdi, Bağırov milli qəhrəman. Onların hamısı mən futbola aparmışam, avtobusda işləyəndə Qubiya, Lənkəran, Azad, hamısı, hə, hamısı. Cəfər dayı, bax bizim digər babalarla həm evində, həm iş yerində çəkilişimiz oldu. Sizə dedim ki, Ağdamın hər yeri sizin iş yeriniz olub. Bəli. Ona görə elə getdiyimiz hər bir ünvan sizə iş yeri kimidir. Əlbəttə ki. Bax, o getdik, axtardıq, tapdığımız yerlər oldu, əziyyət çəkdiyimiz yerlər oldu, tapa bilmədiyimiz, yaxınlaşa bilmədiyimiz yerlər oldu. Getdikcə hər yeri rahat tanıya bilirdiniz. İndi... Çox yeri yox. Bax, siftə gələndə, məsəl, oradan o darvazanın yerin hələ bir uzaqdan elə bildim ki, darvaza elə yerindədir. Amma gəldim, gördüm ki, də darvaza yerində yoxdur. Ta o həyətə girəndən sonra bu evi gördüm. Bunu 54-55-ci ildə titirmişik. Allah bilər, mən nə istər çəkirdirəm. Mən dişimdən, dırnağımdan olub bu evləri titirmişəm. Tək adam. Heç bir yerdə mənim bir köməyim olmuyor. Özüm öz zəhmətimlə titirmişəm. İndi də görürsünüz də bunu. Da bundan nə hiss keçirdə bilərsən? Belə şeyləri görəndə, verdi verən qorxdu. Allah Taala onların tifanını dağıtsın. Bura Məişət Xidməti Kombinatı idi. 55-ci ildə sənətə gəldim, şerif keçdim. 6 aydan sonra mən keçdim ustalığa. Usta işlədim, yanıma da bir tələbə qoydular, tələbəni də öyrətdim. Bir neçə tələbə, öyrədə-öyrədə, işləyə-işləyə öyrətdim, 63 dənə tələbə öyrətdim. Şagird deyildi, bir şəhid deyildi. Qıraqlardan da kimlə gəlmişdi, onları da öyrətdim. Burada hər şey vardı, 2 dənə pəncərə oradan idi, ikisi də buradan idi. Bir dənə də qapı idi, oradan idi. Oradan qapı girildir, gəlib buradan küçətirdi içəri. Mən orada işləyirdim. O, bax, orada mən işləyirdim, burada bir dostum vardı, Niyaz, o işləyirdi, o rəhmətə gedir. Burada 8 nəfər işləmişik, 2 nəfər rəhmətə gedir, 6 nəfər durur. Bəhruldur, Eldardır, Firdosudur, Nizamidir, bir də Şəmidir. 6 nəfər bacaq-bacaq durur, 6 nəfər. Başçıları mənim. Burada hamısı dərzilər idi? Dərzilər də işləyirdi, şefqatçılar da işləyirdi. Sonra ortada bir əyəqqabı tikənlər var idi. Boydan boy, baş tərəfi də çayxanı idi, Minanın çayxanası idi. Sonra famil işlədi. Famil də işləyəndən sonra, biraz keçəndən sonra bu rəhmə düşdü, buranı dağıtdılar.
belə yaxşı rayonun tanınmış adamları gəlirdi yanınıza? Ən yaxşı, Libo axşam elə bilər, bizdə sezonudur, aprelin birindən mayın birinə qədər, parada olacaq mayın birində. Parada oldu, mayın birinə qədər çox güclü işləyirdi. Elə olurdu, bir günə 10 şalvar, 15 şalvar tikirdi, kostüm tikirdi, şalvar tikirdi. Hamının bu da təmin edirdi, sonra da səhərisi də biz də onlarla bərabər parada gedirdi. Məşhur adamlardan kimlərə tikmisiniz kostüm? Məsələn, rəisə tikmişəm. Pomparakuru Nəzər Əliyev vardı, ona tikmişəm. Raykom gəlirdi? Raykom, bircə dəfə Nadir Abbasov gəldi. Nadir Abbasov adamda raykomudu, gəldi. Bir dənə Talsoka tikdi. O da dedi ki, pul lazım deyil, dedi yox, çeki yazın. Çek yazırdı, tabi, çek yazırdı. Çeki yazıb 5 manat 10 qəpik, indi kim yadımdadır. 5 manat 10 qəpik keçirdi kasıya, sonra tikdim. Gəldi, dedim ki, mən gətirim, dedi yox, özüm gəldim. Özüm gəldi şofirlə, geydi, xoşu gəldi, götürdü, getdi. Sonra neçə il dərzi işlədiniz? 55-dən keçənlə qədər işləyirdim, indi də işləyərəm. Adama deyiləcəsən, qocasən işləyə bilmirsən, mənə bana işləyərəm. Düzgün olmaqdan ötürü burada mənim sap qatışqım var. Bunu çəkin bu. Dərzilikdən yadıcər qalan budur. Bu toşdur, subut elədi ki, bura mənimdir. Ayrı bu teritoriyədə dərz olmuyor. Bu subut elədi. Mən gəldim öz evimi tapdım, öz evimin ətrafında hərlənirəm. Uçulmuşum da, dağılmışım da, hamısını gördüm. Mən burada 1 yaşından 55 yaşına qədər yaşamışam. Uşaqları da burada toyn eləmişəm, uşaqlar da burada olubdur. 2 oğlum var, 1 qızım. 30 ildir ki, Bərdədə məskunlaşmışıq. Həyətiniz hardan araydı? Həyətimiz də oradan, narın başına qədərdi, stolbalara qədərdi. 5 sot yer idi. Atamdan 25 sot qalmışdı. 3 yerə bölmüşdü. Birin bacıma, birin qardaşıma, birin də mənə. Hərəmizdə 6 sot yarım, 7 sot belə torpaq vardı. Ondan istifadə edirdik. Çünki xeyrimiz, şərimiz buralarda olurdu. Mən özüm burada doğulmuşum, o evdə. Bu evdə elə bil köhnə evlər idi, dayımdan qalma evlər idi. Atama vermişdi, atam da saxlamışdı. Orada biz yaşayıb yaratdıq. Sonra da hərəmiz özümüzə bir ev tikdik. Çalışırdık ki, birin tikirdik, 5-6 aydan sonra da birin tikirdik. Elə pul olduğu üçün birin artırırdı. Artırma, 3-4-dün artırıb belə tikmişdi, 4 otaqlıydı. Çalışıbçılıq devriydi, o vaxtı atam rəhmətə getmişdi, Allah ölənlər rəhmət eləsin. Anam da ki, yüngül var işdə işləyirdi, uşaqlar da 6 uşağıdı, hamısı balacıydı. Pul qazananımız yox idi, sonralardan başladı pul qazanmaq, hamısı hərəmiz özümüzü düzəltdik. Özümüzə toy elədi, özümüzü ailə qurdu. Toyun bu həyatda olubdur, hə. Bağışlayın da düzülü burada. Burada mağarada tamısı burada qurulubdur. 63-cü ildə toy eləmişi. Qaqarı göz son günü. 12-ci apreldə. Kəmir o gün kəsilib. Bayram eləyirdi o vaxtlar. Qaqarın göğüşdür, bayram eləyirdi. Mən də dedim, elə vaxtı bizim də bayramımız olsun. Elə planlarımız var idi. İndi hal-hazırda 69 baharımızı vurmuşuz, keçmişik 70-ə. Bu cavan vaxtımın şəkilidir. Bağışlayın, mən ailə qurandan sonra bu şəkil çəkdirmişim. Toyunuz necə olmuşdur? Toyumuz o vaxtı heylə muzikantlar zad yox idi da, elə bir qarman bir qaval vardı. Oxuyandakı birdən olurdu, birdən İskəndər vardı, İskəndər müəllim oxuyanıdır. O gəlir toyda iştirak edirdi, birdən toy qədər çox olurdu ki, bir saat gəlib burada oxuyurdu, bir saat də gedib oxuyurdu, bizə də elə-elə toy keçirirdi. Sonra gəlirdi bəy tərifləməsinə, deyirdi, bazarda satılır, peçəyindir, bizə xələt versin, bizim Çingiz Naçanliyik. Naçanliyik də bizim qoyuşuydu, onu elə tərifləyirdilər. Kimi tərifləyirdisə, sadəcə 5 manat verirdi, 10 manat verirdi, belə-belə pul, toyda belə pul yığılırdı.
tane vedre, komşunun vedresini taptık dedi. Taptık getirdi. Bu da lazım olaydı. Geri Ermeniler bunu da paraydı. Dostlar, 2. aprelin 15'i 20'si olardı böyle. 16 tane gece kırat düştü bizim mehliye. Biri bizim evler ile bir kalktı yendi. Kalktı yendi, balaca bir körpemiz vardı. Hamımız onun üstüne töküldü ki bize ne olur olsun, ona hesap olmasın. Serisi gördük ki mehle birdi virandı. Krantın biri gibi bir evin üstüne düşmüştü. Biri gibi o evi dağıtmıştı, bak o evi. Bir de bu evi. Öyle hemen günden de çıktık. Ondan sonra da kaç gün düştü, herimiz bir tarafa gitti. Allah hükümetimizi var eylesin. Bu torpağı alıptı, öyle bilir ki evdi, öz evimizdi. Köhne öz evimizde yaşıyor. Yok. Yok, o yeşti bir şey. O yeşti, o şiş. Ne? O yeşti. O da olabilir. O olabilmez, yok öyle değil, buradır. Yavaş yavaş gelirsen beri. 40 yıl bundan kabağız. Bunlar tahtanı, benim dostum Nizami Ağdam'ın vermeğinden bunlar tahtanı alır. 40 yıl bundan kabağa alınan bir tahtanı, burada şah plağında oynuyor. Sen de sağ ol, kim şah? Onu koruyup saklamışsan, getirmişsen, işte. Bugüne de çok şükür. Çok şükür, çok şükür bugün. Çok şükür ki bugünkü günde Şahkulağında, bak bak, götürün. Güzel hava. Güzel havada biz ne tatlı olacağız. Şu orada dağın altından çıkıp gözyaşı kimi.